Firmamızın demək olar ki, hər həftə yeni bir iştirakçı qonağı olur. Bu həftədə yeni bir oğlan iştirakçımız var, Murad. Artıq firmada ikinci Murad var. Xoş gəlmiş firmaya, çox Murad. Çox sağ olun, çox sağ olun. Necəsiz? Necə qarşıladılar sizi? Qarşılamağa deyəndə ki, yəni, elə də yaxşı olmadı. Yəni, gəldiyimiz bir saat deyildi. Yəni, Nərmin xanım sağ olsun konsert verdi. Konsert verdi. Belə keçdi ancaq qalma-qalma gəldiyim ilk gün. Artıq ilk gündən qalma-qalı təsirat formalaşdı sizdə. Bəli. İzləyirdiniz firmanı? Bəli, çoxdan izləyirdim. Nərmin haqqında fikirləriniz necədir? Yəni, elə də yaxşı deyil. Və gəldiniz təsdiqləndiniz fikirlərə? Bəli. Nə deyə bilərsiniz? Buyurun. Onu deyə bilərəm ki, yəni, burada ümumiyyətlə iştirakçılar barəsində deyə bilərəm ki, burada heç kim məndən yəni, ədavət aparmaq iqtidarında deyil. Yəni, gəldiyim gündən sözümü demişəm. Niyə görə? Ona görə ki, burada heç kim mənəm deyib, özünü məndən üstün tuta bilməz. Mən burada Bağdatdakı Orx xəlifə söhbəti heç vaxt ola bilməz. Mən burada var belə iştirakçılar? Artıq mənəmli eləyən var qarşınızda? Xeyr, hələ ki, yoxdur. Olsa da yəni cavabını vermək iqtidarındayıq. Amma əgər var, siz sadəcə adını çəkmirsiniz, sadəcə əmin olmaq istəyirsiniz. Xeyr, yəni əmin olundan sonra yəni, özüm öz cavabını necə lazımdır verə bilərəm. Qızlar haqqında nə deyə bilərsiniz? Xanımlar necə qarşıladı sizi? Xanımlar bayaq dediyim kimi yəni. Normal bəzi Nərmin xanımdan, Firəngiz xanımdan başqa yəni o biri xanımlarla aram yaxşıdır, yəni pisdir. Necə oldu ki, firmaya gəlmək istədiniz? Mən baxdım, ara sıra baxdım. Niyə də yox mən? Niyə də yox, əlbəttə. Və kastinglərə qatıldınız firmada. Uğurlu cavab, müsbət cavab aldınız yəqin ki. Və bugün də siz buradasınız. Yeri gəlmişkən, firmada iştirak eləmək istəyən tamaşaçılarımız var ki, zamanla tez-tez yazırlar bizə, necə iştirak eləyə bilərik firmada, hara müraciət eləyək. Hazırda elə fürsət düşmüşkən aşağıdakı nömrələri görürsünüz. Bu nömrələrə müraciət edərək firmanın kastinglərinə qatıla bilərsiniz. Prodüserlarımız sizə ümumi məlumatı verəcəklər. Bu bir anons idi, Murad. Yeri gəlmişkən, firmaya qatılmışsınız. Firmadakı qayda, qanunlar necə sizə? Xoşdur, yəni ürəyinizcədir, çətinlik yoxdur ki? Haldasa xoşdur, yəni xeyr, heç bir çətinlik yoxdur, yəni işləyirik, heç bir çətinlik yoxdur. Mən öz adıma danışıram, yəni mənə heç bir çətinlik gəlmir. Yəni bu işlərlə məşğul olmuşdunuz firmaya gələn şəkildə? Xeyr, həyatımda birinci dəfə, xeyr, birinci dəfə. Birinci dəfədir? Bəli. Murad, həyatda bura firmaya gəlməmişə qədər hansı işlərlə məşğul olmuşsunuz, haranı bitirmişsiniz, peşəniz nədir? Spor şkolanı bitirmişəm, idmanla məşğul olmuşam uzun illər, bəli, boksla. Hansı boksla? Murad, adaşınız Murad da boksla məşğul olmuş. Bəli, onunla illər əvvəl bir yerdə məşqələmişik. Məşqələmişik, tanışdınız. Bəli. Firmada maşallah, nə qədər idmançı olanlar var. Lap yaxşı, elə olsa yaxşı. Belə olsa qolu güclülər, daha çox çəkinəcəklər, hə? Amma məncə daha çox firmada qol gücü yox, dil gücü lazımdır, söz gücü. Xeyr, nə qol gücü lazımdır, nə də dil gücü. Yox, söz lazımdır. Beyin işlətməyə lazımdır. Beyin? Bəli. Beyin düşünməsə. Düşüncə sözlə ifadə olunur. Əlbəttə, yəni beyin düşünməsə, yaxşı bir şey, məsələn, Nərmin xanım kimi otur, məsələn, 2 saat səndən söhbət eləsin, tutarı bir cümlə çıxmayacaq ağzından. Nərmin amma çox gözəl danışıq qabiliyyəti var. Danışıq qabiliyyəti ola bilər. Sadə boş danışır, demək istəyirsiniz. Mənə görə. Demişsiniz özünə? Özünə də deyərəm, problem yoxdur. Dünənlər oturmuşduq. Xeyr, o dünənlər oturmuşduq, yəni özünə də dedim ki, səndə də günah var. Nə danışdığını bilmirsən. Danışdığını bilmir. Bəli. Nərminin bir xasiyyəti də var. Bilmirəm, firmaya gəlməmişə qədər bunu bilirsiniz ya yox. Firmaya gələn bəylərə bir adaxlı gözü ilə baxır. Atlı şahsadə gözü ilə. Baxsın da. Sizi necə o siyahıyə salıb? Yox, Nərmini mən özüm siyahıya salaram. Siyahıyı yəni bəyənirsiniz də Nərmini? Bəyənmirəm, yəni o mənada o siyahıya yox, qara siyahıya. Qara siyahıya. Salmışam da artıq yəni. Artıq gələr gəlməz Nərminə qarşı böyük. Mən böyük aşqlar bu qara siyahlarla başlayar. Xeyr, heç vaxt. Heç vaxt. Ədalətlidir sizin idarəçinin iş bölgüsü. İş bölgüsü necə gedir firmada? Adətən xanımlar və qızlar arasında böyük qalmaqallar yaşanır bu aralar. Xanımlar bizlə, oğlanlarla məsələn üçün ədavətə girməsə, rəqabətə girməsə yaxşıdır. Məsələn, mən gəldiyim təzə gün idi, uşaqlar neçə vaxtdır saçlarını qıxdırmağa gedmirlər. Gedəcəkdilər, onlar durdu, getdi, məsələn, uşaqların saçları qaldı.
O günler iş bölgesiydi, çıkmadılar əraziyə. Əziyyətini biz çəkdik yani. Belə şeylə. Xanımlar deyir ki, biz elə hər işi biz görürük, oğlanlar isə sadəcə işləri yola verirlər. Xeyir, heç bir şey olmaz. İdarəçi də buna göz yumur. Çünki oğlandılar. Oğlanlıq düzdür, oğlanlıq yerində, qaydasında yani. Onun əraziyə heç bir dəxli yoxdur. Ərazi bölünübsə, təbii ki işləməlisən. Murad, hobbiləriniz var? Hobbilərim yəni fitnessdir. Ancaq belə, idman. Sağlam həyat tərzi. Sağlam bədəndə sağlam ruh. Bəli. Firmada buna şərait var sizin üçün? Var, brus var, tunik var. Kifayətlənirsiniz. Bəli. Və pəhriziniz də yerində? Pəhriz xeyir. Necə var? Firmaya gəlməmişdən əvvəl dietik şeylər yerdim. Yəni yağ. Firmada necə olacaq? Burada yağ, qaymaq, süt. Pozmuşam artıq, diyet yoxdur. Yoxdur. Xeyr. Yəni, bu təsir edəcək, yəni idmana məşğul olsun. Eləcək, əlbəttə edəcək. Yəni. 93 kilo idim gələndə, gedəndə inşallah 55 olaram. Bəs, Murad, telefonsuz həyat necə olacaq sizin üçün? Pis. Pis. Telefona çox belə yazışırsınız, mesajlarsınız. Artıq neçə gündür firmadasınız və telefon da yoxdur, internet də yoxdur. Necədir? Biraz olur, amma örgənmək lazımdır, örgəşmək. Necə ki, əskəri illərində belə illər keçirmişik, elə də çətin gəlmir. Əgər ki, zamanla uyğunlaşacaqsınız, hətta o qədər öyrəşəcəksiniz ki, firmadan getmək istəməyəcəksiniz, ən azından pul qazanırsınız. Burada insanlar tanıyırsınız, yeni iştirakçılar gələcək, yeni münasibətlər, bəlkə sevəcəksiniz kimi, onu da bilmək olmaz. İnşallah da deyir. Uğurlar arzulayıram Murad sizə. Hələlik deyirəm, sağ olun. Çox sağ olun.